Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini dəfələrlə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Yağan intensiv yağışlar nəticəsində Bakının Nərimanov rayonunda yollarda suyun səviyyəsi qalxıb. Fövqəladə Hallar Nazirliyinin verdiyi xəbərə görə nəticədə hərəkət məhdudlaşıb və vətəndaşlar avtomobillərin içərisində köməksiz vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri hadisə yerinə cəlb olunaraq avtomobillərdə 8 vətəndaşı xilas edərək adiyyat üzrə təhvil veriblər. Ölkənin şimal bölgəsində də yağan qar səbəbindən bir sıra kənd yolları bağlanıb. Avtomobillər yollarda qalıb. Qarın hündürlüyü 60 cm keçib. Lənkəranda isə güclü küləklə müşahidə olunan yağıntı nəticəsində yolları və həyətləri su basıb. Türkiyənin yeni hökumətinin formalaşmasına sonra Türkiyənin baş naziri Əhməd Davudoğlu ilk səfərini Azərbaycana etdi. Böyük nümayəndə heyəti ilə gələn Davudoğlunun prezident İlham Əliyev ilə keçirdiyi görüşdə iki ölkə arasında münasibətlər və bir çox vacib məsələlərə toxunulub. Davudoğlu Bakıdan Rusiya prezidentinə səslənib. Davudoğlunun Bakıda görüşləri bu gün də davam edəcək. Ada Universitetində məruzə ilə çıxış edəcək və Əjdərbəy məscidində cümə namazı qılacaq. Sonra isə Türkmənistana səfər edəcək. Nardaranda artıq vəziyyət sakitləşir. Bununla bərabər qəsəbə hələ də polis nəzarətindədir. Giriş-çıxışda çevik polis alayının daxili qoşunlarının yoxlamaları isə davam edir. Azərqaz İstehsalat Birliyinin avtomobilləri də qəsəbədə olub. Sakinlərin verdiyi məlumata görə evlərə gedən qaz xətləri yoxlanılır və nasazlıqların aradan qaldırılması işləri görülür. Qəsəbəyə elektrik enerjisinin verilişi hələ bərpa edilməyib. Bugün olan hava haqqında məlumata gəlincə, bugün paytaxt ərazisində güclü şimal-qərb küləyi əsəcəyi havanın ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi, yarımadanın bəzi yerlərində yağışın sulu qara keçəcəyi gözlənilir. Günün ikinci yarısında yağıntının tədricən kəsiləcəyi ehtimalı var. Havanın temperaturu isə 5-7 dərəcə isti olacaq.